İTV Xəbərə baxırsınız. Bakının Sabunçu rayonunda 4 mini avtomobilinin iştirakı ilə zəncirvari qəza olub. Hadisə Zabrak-Balaxanı yolunun kəsişməsində baş verib. Qırmızı işıqda yolu keçmək istəyən nəqliyyat vasitəsi qəzaya səbəb olub. Hadisə nəticəsində ağır xəsarət alan bir nəfər xəstəxanaya çatdırılıb. Əraziyə yol polisi və Sabunçu rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Avtomobillər yoldan götürülüb. Faktla bağlı araşdırma aparılır.